Azərbaycanda noyabrda baş tutacaq COP29 tədbirinə görə qeyri-iş günlərinin elan olunacağı ilə bağlı tez-tez xəbərlər yayılır. Doğru Xəbər Azərbaycan bildirir ki, rəsmi olaraq noyabr ayının 8-i və 9-u qeyri-iş günləridir. Belə ki, noyabrın 8-i zəfər günü, noyabrın 9-u isə dövlət bayrağı günüdür. Əmək Məcəlləsinə və Nazirlər Kabinetinin müvafiq qərarlarına uyğun olaraq noyabrın 9-u şənbə gününə təsadüf etdiyindən 11-i də qeyri-iş günü hesab olunur. Beləliklə, ardıcıl 4 gün, cümə, şənbə, bazar və bazar ertəsi qeyri-iş günləri olacaq. Qeyd edək ki, bəzi saytlarda noyabrın 12-si Konstitusiya günü də qeyri-iş günü olacağı ilə bağlı məlumat yayılsa da, hələ ki, bununla əlaqədar rəsmi açıqlama verilmir. Xatırladaq ki, bir müddət əvvəl Nazirlər Kabinetinin qərarı ilə Azərbaycanda keçiriləcək COP29 ilə bağlı ümumi təhsil pilləsi üzrə təhsil müəssisələrində, xüsusi təhsil müəssisələri istisna olmaqla faiz tətilinin vaxtı dəyişdirilərək noyabrın 12-sindən 22-sinə qədər müəyyən edilib. Həmçinin Bakı və Sumqayıt şəhərlərində, eləcə də Abşeron rayonunda peşə, orta ixtisas və ali təhsil pillələrində noyabrın 12-sindən 22-sinə qədər distant, məsafədən formada təhsil tətbiq ediləcək. Eyni zamanda Nazirlər Kabinetinin müvafiq tapşırığına görə dövlət orqanlarında da iş rejimi dəyişəcək. Belə ki, dövlət qurumlarını işə cəlb edilən işçilərin sayının ən çoxu 30%-ə müəyyən edilməsi, işçilərin qalan 70%-in isə məsafədən, evdən işləmələrinin təmin edilməsi tapşırılıb.